Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun əhl-i beytə səhabələrin üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. İnsanların çoxu bayram günü gələndə görsən ki, bayrama başları qarışır və çox vaxtı görsən zikirləri unudurlar. Əksinə, Qurban bayramının özəlliyi odur ki, Qurban bayramı 4 gündür və 4 günün hamısında da, yəni sonuncu Qurban bayram gününə qədər, günəş batana qədər insan zikirləri çox admalıdır, subhanallah. Yəni o Quran Kəmdə bu günlərdə çox-çox zikr etməyi bizlərə buyurur. Yəni ən çox hansı zikirlər? Allahu ekber, Allahu ekber, la ilaha illallah, Allahu ekber, Allahu ekber və lillahi hamd. Düşünün nə qədər əhəmiylidir. Hətta buyurur ki, İbn Məsud deyir ki, bir insan yolun qranında oturub hər yoldan keçənə bir dinar qızıl verir digər isə Allahu ekber deyir. Allahu ekber deyir mənim üçün deyir. Onun verdiyi qızıl sədaqəsindən daha sevinir. Subhanallah. Yəni bu günlər Allahın uca Allahı əzəmətləşdirən günlərdir. Bəzən qəflədə düşür insanlar. Zilhiccan ilk günü gözəlcikdir. Artıq bayram gəldi, zikrlər unudulur. Xeyr. Ta sonuncu günə qədər Bayram sonuncu gününe kadar Allahu ekber Allahu ekber la ilaha illallah Allahu ekber Allahu ekber velillahi elham. Buyurup peygamberime salsam çok aldın çok aldın. Subhanallah. Yani en sevimli zikirlər bu günlərdə edilən sikr zikirlərdir Allah üçün. Subhanallah. Onu gördə zikirləri çox aldın. Baxın, gözəl bir müjdə var. Buyurup peygamberime salsam mən Əhəllə məhəllun qat. Yəni bir insan la iləh illallah kəlməsini deyərsə bu şira müjdənələr. Ya Rasulallah nə ilə müjdənələr? Deyə cənnətlə müjdənələr. Vəllə kəbərə mükkəbirun qat. Yəni bir insan Allahu əkbər deyərsə müjdənələr. Nə ilə müjdənələr? Soruşurlar Rasulullah sallallahu əleyhi və səlləmə deyə cənnətlə müjdənələr subhanallah. Çünki bu ikisi əzəmətli bir zikirdir. Bu günlərdə çox atmaq lazımdır. Allahu əkbər, Allahu əkbər, la iləh illallah, Allahu əkbər. Allahü akbar. Və lillahi hamd. Gəlin bu zikirləri çoxaldaq. Uca Allah təala bizləri eşidib faydalandığı qullarından eləsin. Amin.